Salam dostlar, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi dibçək güllərimə qulluq eləyirəm, onları təmiz saxlayıram. Evində dibçək gülləri olanlar faydalarını bilir. Bilməyənlər üçün deyim ki, dibçək gülləri evə xüsusi yaraşıq verir, havanı təmiz saxlayır. Bir sıra toksik maddələri də məhv eləyir, bəli, bəli. Lakin ilk baxışdan zərərsiz görünən dibçək güllərinin dostlar, zərərli olanları, təhlükəli olanları da var. Bu haqda məlumatı olmayan adam güllərə qulluq edən zaman dostlar, təsadüfən zəhərlənə bilər hətta. Ona görə də diqqətli olmaq lazımdır. Əziz valideynlər, dibçəkdə gül əkərkən mütləq o güllər haqqında məlumatınız olsun. Araşdırın, sağlamlığınız üçün zərərli ola biləcək gülləri əkməyin. Elə dostlar, əkdiyiniz çiçəklərlə də şəkillərinizi çəkib bizə göndərə bilərsiniz. Bu mənəm rubrikasında həmin şəkilləriniz də yayımlana bilər. Elə bu mənəmlə danışmışkən təklif edirəm ki, dostlar, bu mənəm rubrikasını izləyək.
Sağlamlığımıza faydalı olan dibçək güllərindən danışdıq dostlar. İdmanın da bilirsiniz ki, sağlamlığımız üçün bir çox faydaları var. İdmanın o cümlədən bir çox növləri də var ki, dostlar, hansı ki, müxtəlif idman növlərində uğurları olan dostlarımızı biz daim proqramımıza qonaq kimi dəvət edirik, onların uğurlarını işıqlandırırıq, sizə tanıdırıq. Belə dostlarımızdan Güllər və Nur Məmməd bugünkü qonağımızdır. Onlar bacı qardaşdırlar, ikisi də karate ilə məşğul olurlar. İlk olaraq, dostlar, sizinlə tanış olaq, özünüz haqqında ətraflı məlumat verin, zəhmət olmasa. Mən Əliyev Nur Məmməd, 15 yaşım var. Şabran şəhəri 1 saylı tam orta məktəbdə 9-cu sinifdə oxuyuram. Mən Əliyev Güllər, 11 yaşım var. Şabran şəhəri 1 nömrə tam orta məktəbdə 5-ci sinif şagirdiyəm. Aha, nə gözəl, Şabrandan gəlmişsiniz. Şabrandan bizi izləyən bütün dostlarımızı da fürsətlə istifadə edib salamlayıram. Və Güllər mənə çox maraqlıdır. Sən qardaşını gördün, sonra məşğul olun. Belə həvəslənmişsən, nə gözəl. Və ilk olaraq istərdim ki, dostlar, sizin iştirak etdiyiniz yarışlardan danışasınız bizə. Görürük, medalların, diplomların sayı hesabı yoxdur. Biz güclə yerləşdirdik, yəni yer tapmırdıq hətta. İlk olaraq yarışlardan danışın. Mən 2019-cu il 3-5 may tarixında Bakıda keçirilən Dünya Kubokunu birinci yola görmüşəm. Mən 2019-cu ildə avqust ayında Respublika üzrə 3-cü yer çıxmışam. İlk yarışın idi. Bəli. 3-cü yer yaxşı deyil. Ona görə, hə? Sonra 1-ci yerlər olub təbii ki. Aha. Karate idman növünə olan sevginizdən danışaq birəsə. Mən Kyokushinka karateyini qardaşım ilk öncə başladı. Mən də onu gördüm, həvəsləndim. Ona görə Kyokushinka karateyi başladım. Nə gözəl, ilk vaxtlarda sənə belə qəribə baxmırdılar, demirdilər ki, sən qızsan, karate nədir, qız aiddir, belə... Bəli, məşğul olma idmanla. Deyirdilər, kimlər deyirdi? Qohumlarımız deyirdi. Aa, qohumlar deyirdi, narazıçılığı var idi. Bəs necə qarşılırdın, nə deyirdin sən ona? Deyirdim ki, mən bu idman növü ilə məşğul olacam, hədəfimə çatacam. Nə gözəl, sənin məqsədin var və valideynlərin də icazə verir. Bəli, valideynlərin icazə verir. Ona görə də dəstəkçilərin ilk olaraq valideynlərindir. Bəs səndə necə oldu Nur Məmməd? Məndə də ilk dəfə atam karate ilə məşğul olub. Atam özü də karateyə gedir, mənə də öz müəllimin yanına qoydu. Mən də bu yolu davam etdirdim. Sizdə artıq ailədə var, ailədən gəlir belə deyə. Nə gözəl. Bu idman növünə başladığınız ilk günü necə xatırlayırsınız? Yəqin ki, çətinliklər olub. Mən ilk dəfə gedəndə müəllim mənə döyüşdürürdü. Döyüşmək çətin olurdu biraz, zədələr olurdu. Zədələrlə yadda qalım səndə, bəs səndə gedir. Bəli, zədələrlə və müəllimin məni yorucu məşqləri idi. İlk günlərdə yorulurdum. Yorulurdun. Uşaqlar, mənə çox maraqlıdır ki, ilk vaxtlar çətin olur idman növünə məşğul olmaq, yoxsa artıq zirvəyə qalxdıqca çətinləşir? İlk vaxtlar çətin olur, sonra öyrəşdikcə asanlaşır. Aha, bəs sən necə düşünürsün? Zirvəyə qalxdıqca o şey yarışlara çətinləşir, biraz məşqlərə çətinləşir. Rəqiblər də çəkinli qalxır, rəqiblər çətinləşir. Aha, yəqin ki, çətinliyi çəkdiyiniz bir sıra yarışlar olub, hə? Necə yadda qalıb, bizimlə paylaşa bilərsiniz? Zərbələrlə. Mənim bir yarışda 4 dənə rəqim var idi, 2-sinə qalib gəldim, ən axırıncısını uzudum. Axırıncısını çox çətin idi. Və Nur Məmməd, olubmu ki, məqlub olduğun yarışlardan sonra bədbinliyə qapılmısan? Yox, arada olur, amma ki, evdəkilər, atan valideynlərim mənə ürək-dirək verirlər. Təbii ki, hər zaman qalib gəlmək olmaz ki, məqlubiyyət də olur. Və ən yadda qalan yarışınız, hansı ki, dedi, zədə almasız, o harda olub? O, Abşon İdman kompleksində Bakıda olmuşdu. Mən də, avqust ayında, avqust 26-sında o vaxtlar zərbə almışdım, Hövsalanda. Necə sən tarixlərə qədər yadda, gör necə yadda qalan olub ki sən üçün, ayı, tarixi də yadında saxlamışsan, afərin. Uşaqlar, mən istərdim ki, indi bizə karate idman növündə istifadə olunan hərəkətlər ki var, onlardan nümayiş etdirəsiniz. Olar? Olar. Buyurun, baxaq uşaqlar. We'll be right back.
Gələn uşaqlar, dostlarımız yoruldular. Gördüyünüz kimi onlar istirahat etsinlər. Siz də bu arada bu mənəm rubrikasını izləyin. Qalib olduğunuz yarışlardan danışdıq. İlk olaraq bu sevindirici xəbəri kimə verirsiniz, dostlar? Mən ilk öncə atama, anama verirəm. Daha sonra babama və beləliklə qohumlara yayılır. Hər kəs sizinlə təhsil. İlk öncə müəllimim də Zeynal müəllimə təşəkkür edirəm. O, Şabran rayonu Uşaq Gənclər Şahmat Məktəbinin direktoru və Məktəb Məşqçi müəllimdir. Aha, nə gözəl. Mən də Zeynal Zeynalova çox təşəkkür edirəm ki, mən bu yerlərə gətirib çıxardım. İlk öncə Zeynal müəllimə təşəkkür edirəm, sonra isə atama, anama təşəkkür edirəm. Aha, bəs sevindirici xəbəri? Sevindirici xəbəri atama verirəm ilk öncə, sonra anama, sonra babama, müəllimə və hər kəsi yayılır. Gülər, evdə ana narazıçılıq eləmədi sən? Xeyr, mənim. Heç olmayım narazıçılıq, nə gözəl. Qarşıda iştirak edəcəyiniz yarışlar haqqında da bizə məlumat verin. Önümüzdəki aylarda yarışlar gözlənilir, bir çox yarışlarımız var, Respublika turnirlə və s. Nə gözəl, gərgin məşqlər gedir, hə? Hazırlaşırsınız. Uğurlar diləyirəm hər ikinizə də. Çox sağ olun. Və minnətdaram ki, bugün gəldiniz, proqramımızda iştirak elədiniz. Çox maraqlı həm söhbət olduq. Arzu edirəm ki, tanınmış idmançı olub, ölkəmizi layiqincə təmsil eləyəsiniz. Özünüzə yaxşı baxın, dostlar. Hər zaman uğurlarınız bol olsun. Biz də gördükcə belə sevinirik. Sevindirəsiniz hər zaman bizi. Və ekran qarşısında eləşən dostlarımı sizinlə də sağollaşırıq. Görüşmə ümidi ilə. Hələlik.